Bugün ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan Prezident Kuboku 2024 beynəlxalq regatasının iştirakçı ölkələrin rəsmi paradı keçirilib. Mingəçevir şəhər Heydər Əliyev prospektində keçirilən rəsmi paradı izləyənlər arasında Azərbaycan Kanoe və Avarçəkmə Federasiyasının prezidenti Vüqar Əhmədov, Mingəçevir İcra Hakimiyyətinin başçısı İlham İsmayılov, Milli Məclisin deputatı Elman Nəsirov və yarış üçün ölkəmizə təşrif buyuran bir sıra rəsmi qonaqlar da olub. Azərbaycan paytaxtında Türk Dövlətləri Təşkilatına üzv olan ölkələrin parlamentlərinin xarici əlaqələr komitəsi sədrlərinin birinci iclası keçirildi. Və bu iclas çərçivəsində Azərbaycan, Türkiyə, ilk dəfə Şimali Kipir, Türk Cümhuriyyəti, Özbəkistan, Qazaxıstan, Qırğızstan, Türkmənistanla olan bizim dostlarımızla, qardaşlarımızla birlikdə Ağdama səfərimiz oldu. Ağdamı bilirsiniz ki, Cənubi Qafqazın Xirasiması adlandırırlar. Onun ardınca Xocalıya getdik və Xocalıda ona şahidlik elədi ki, artıq Rusiya sülhməramlı qüvvələr çıxmağa başlayırlar. Artıq o, necə deyərlər, o əhval tam hiss olunur. Sonra gəldik Xankəndinə və mən ilk dəfə idi Xankəndində olurdum. İnans ki, o təəssüratları necə ifadə edeyim, ona bəzən söz tapılmır və Xankəndi çox gözəldir. Sözün həqiqi mənasında çox gözəldir. Biz hamımız valeh olduq, şəhərin o abı havası. Sanki şəhər özünün o sakinləri üçün darıxmışdı. Azərbaycanlılar üçün darıxmışdı. Bu xanın şəhəri öz soydaşları üçün darıxmışdı. Bir təxminən 2 saatdə biz Xankəndində olduq. Bir orada biz samavar çayı da içdik və bizim polislər görükür, bizim hərbçilər görükür və bir nəfər də erməni yoxdur. Özləri könüllü şəkildə çıxıb gediblər və artıq Xankəndində yavaş-yavaş həyat qarışır və Kərkicahana ilk köçlər həyata keçiriləcək. Onun ardınca nümayəndə heyəti ilə bizim Şuşaya səfərimiz oldu və Şuşanın da görməli yerlərini ziyarət etdilər qonaqlarımız və bu cənab prezidentin müəyyən etdiyi siyasətin bir ifadəsidir. Ölkə prezidenti Cənab İlham Əliyev müəyyən edib ki, Azərbaycanın xarici siyasətinin prioritet istiqaməti Türk dövlətləri təşkilatları ilə münasibətlərdir. Və biz bir ailəyik. Biz bir ailəyik və 4,8 milyon kvadrat kilometrlik ərazidə birləşirik Türk ailəsi olaraq. 1,4 trilyon dollarlı ümumi daxili məhsula malikik. Təxminən bir 173 milyon nəfər bu ölkələrdə əhalinin sayıdır. Getdikcə 200 milyona yaxınlaşır. 856 milyard dollarlıq ticarət dövriyyəsinə malikdirlər bu ölkələr arasındakı münasibətlər. Yəni, çox böyük bir güc mərkəzidir və hesab edirəm ki, bundan sonra da bu istiqamətdə işlər davam etdiriləcək və razılaşma əldə edilir ki, ikinci belə bir görüş Türkiyədə keçirilsin. İdmançıları böyük ölçüdə Azərbaycan Respublikasının dövlət bayrağını daşıyan könüllülərdən ibarət dəstə və üzərində avarçəkmə idman növünün qayaqları olan xüsusi avtomobil müşahidə edib. 20-yədək ölkənin idmançılarının iştirak etdiyi paradı şəhər sakinləri böyük təntənə və coşqu ilə qarşılayıblar. Daha sonra Azərbaycan Kanoe və Avarçəkmə Federasiyasının prezidenti Vüqar Əhmədov və digər rəsmi qonaqlar ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək qarşısına gül dəstələri düzüblər. Tədbir rəqs qrupunun maraqlı rəqsləri ilə davam edib. Qeyd edək ki, ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan Prezident Kuboku 2024 beynəlxalq regatasına 20-dən çox ölkədən 30-a qədər komanda qatılacaq. Yarışlar mayın 1-i Su Qovşanda start götürəcək. 2-3 may tarixində Mingəçevir Kür Olimpiya Tədris İdman Mərkəzində davam edəcək. Mayın 3-də Mingəçevirdə Prezident Kuboku 2024 beynəlxalq regatasının bağlanış mərasimi olacaq. Bağlanış mərasimində əvvəlcə qaliblər mükafatlandırılacaq. Daha sonra kayak, kanoe və akademik avarçəkmə üzrə kuboklar sahiblərinə təqdim ediləcək. Prezident Kuboku regatasına atəşfəşanlıqla yekun vurulacaq.